Buyruqsuz bizimkidir. Dədəmi göstərəcəm, çəkirəm ki, bu dədəm dedi, o da sizə bura gətirir. Hoppa! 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 İnşallah. Hələ pitiyi var, ona görə tutur. Bizimkinin də quyruğu qırxılıb şeyə oxşayır. Toz quşuna oxşayır. Sus, sus bırakma. Sus bırak, bir tane koy şu. Nakdan, yok lan ayağla bak. Ayağla, ayağla. Johnny, boğ onu, Johnny. Katina. O da gel, yatıp yukarıda gel, o da çatın şey. Yok, yok. Aha. İşte vot, vot daha. Bakın, akşam diyorsan, toz qorması gəzərsiz. Yemək olmaz o. Vaçlar bıçaqlar içində. Baba, vaçlar. Ay inşallah görək. Biraz ben de baktım da nerede başladı. Biraz sesim bastı beni. Yok bunu akıllara kadar kişiye göstermeliyim. Fragment. Ay kişiden 100 dolar pul almış ama ben dinle tabi lazım. Bir seç. Yalnız seçebilirsin ha. Nereye? Seçebilirsin ha. Ne zaman sen böyle? Hoppa. Evet. Hoppa. Hansı? Bizimkinin? Atma. Ha göz göz. Böyle çevireyim. Ben. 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 Bir ağrı var. Ben. O iki saat daha verildi. Tamam. Tamam. Yorğunluqlar çıxır yox ayağa. Seçə bilməsən də. Götür çıxır. Ha? Tamaşa tamaşaçılarımız ayağa atır ha. Diyen kimi tuturuyak. Taza. Həmişə xorcu döyüşdürəndə yedizdirmir, azır. Bizimki səhərdən yiyir. Hoppa, hoppa, onu yiyir bizimki. Ya bizimki də cəhətən. Mən döyüşdürəndə azıramaz. Bu döyüşdürəndə azıramaz. Neçə gündə aynətə xəbər vermişəm, bütün sevgizə xəbərlər. Yox, sən bunu deseydin, bir yaxın tamaq deseydin, döyüşdürəndə azıramaz. Onu deyəzlər, o da yemin, o refki, bir də biləmək ki, dön getsin. Bir yaxın tamaq yemək deyilsin. Opa! Ayala, ayala. Ayala. Ayala.
Ders geldi bakten. Puh. Çimak şu yakışır yani. Şaşırır, yakılmazdır. Koruz yaxşı koruz. Ona baxmaq lazım. Böyükə koruz. Bizim sizin bir dənə seyri var ki, kulağının yanında pərdəsi var. O bir koruz əlaçı anlatır. Ay sağ ol, ay sağ ol. Bir dənə sən gəl orasını. Apardım onu elə çıxırdı. Ona apar pərdəsi götür diyor. Kulağı belə təpələyib qalar. Onu yerdə oradan qoyacaq. Çünkü cehdinin Kur'an kimi tutuyor. Yok, cehdin var sizinki de. Bir tane zayıf noktası orası. Bir sabahı bir çoğu ineyim ben göreyim. Bir sabahı ilk temin üstüler eyvallah. Evet. Eğer hocam sizi bırak sönmez demeyiz. Telefonda yeri kalmaz. O sıra parmak olan elini yıkarsın. Ben istedim ki ağızda bir yıkala yere.